28 May Respublika Günü münasibətilə Dövlət Təhlükəsizlik Xidməti əməkdaşlarının və kütləvi informasiya vasitələrinin nümayəndələrinin iştirakı ilə birgə idman yürüyüşü keçirilib. Yürüşdə Dövlət Təhlükəsizlik Xidmətinin rəisi General Leytenant Mədəd Quliyev, Dövlət Sərhəd Xidmətinin rəisi Sərhəd Qoşunları Komandanı General Polkovnik Elçin Quliyev iştirak edib. Dövlətinin səsləndirilməsi ilə başlayan yürüşdə Dövlət Təhlükəsizlik Xidməti rəisi Mədəd Quliyev 28 May Respublika Günü münasibətilə yürüyüş iştirakçılarını təbrik edib. Qeyd edib ki, həm regionda, həm də dünyada lider dövlətə çevrilən Azərbaycanın uğurlarını qısqançlıqla qarşılayan müəyyən qüvvələr var. Mədəd Quliyev yürüyüşün keçirilməsi üçün edilən təşəbbüsə dəstək verdiklərinə görə kütləvi informasiya vasitələri nümayəndələrinə minnətdarlığını bildirib. Bugün sadəcə yürüyüş idi. Bizim tərəfimizdən, Dövlət Təhlükəsizlik Xidməti tərəfindən biz təşəbbüs elədik ki, kütləvi informasiya vasitələrinin əməkdaşlarıyla bir yerdə bu yürüyüşü eləyək. Bu bir növ, təbii ki, sizə də çox dərin təşəkkür edirəm ki, bizim bu çağırışımıza hamı qoşuldu, hamı bu böyük şadlıqla gəldi. Bu bizim xalqımızın bir yerdə olmağını göstərir. Dövlət Təhlükəsizlik Xidməti Respublikamızın, dövlətimizin, xalqımızın təhlükəsizliyinə təmin eləməlidir. Və bu təhlükəsizlik sizlərsiz, adi insanlar və xüsusən də deyək ki, kütləvi informasiya vasitələriniz bugün siz buradasınız, sizsiz də bu, bu da siz də bunun bir tərkib hissəsisiniz. Sizə dərin təşəkkür edirəm. Daha sonra yürüyüş iştirakçıları Dövlət Bayrağı meydanından başlayaraq Bakı saat gülləsinə dək irəliyiblər. İdman yürüyüşü başa çatdıqdan sonra qaliblər və iştirakçılar təltif edilib. Xəyalə Məmmədova, Vüsal Vidadi oğlu, Hümbət Məmmədov, Azərtac.